İndi bax, inşallah qardaşın sualı var idi, bu gün qardaş, benim sualım var. Səlamünaleyküm. Əxi, demək, bu qaydanı bir də tətbiq eləmək olarmı? Məsələn, adam rafizidir, yəni səhabələri söhür. Amma necə, buna deyirlər ki, Ömər radiyallahu anh gəlib, məsələn, Fatimə radiyallahu anh vurub, nəmləyib, söhür. O adam bunu bilinmir ki, əsl həqiqət belə deyil. Bu üzdən söhürsə və belə ölsə də, yəni bu adam üçün nə eləmək olar yəni, bu adam konkret kafirdir, yoxsa necə demək? Yəni bunu Allah tutanda ayanda üzüldür, yoxsa yox, əgər buna bəyan edən olmuyor. Bax, axı, əgər, çünki bizdə məsələ belədir, məsələn, rafizlər məsələsinə gəlsək, bizdə məsələ belədir. Ümumiyyətlə, əksər rafizlər, onlara bunlar cahildir demək düzgün deyil. Səbəb nədir? Xüsusən də mən nədən danışıram? Xüsusən də o rafizlərdən danışıram ki, onlar konkret məzhəbin içindədir. Çünki onlar öz rafizi dinlərinə müqabil əhl-i sünnətin varlığından xəbərdardırlar ya yox? Onlar həni ki? Aha, və əhl-i sünnətin varlığı əslində onlar üçün hüccətdir. Problem ondadır ki, onlar bu hüccəti qəbul edirlər ya yox? Hmm. Məsələ budur. Əgər bunlardan getmirsə, əxi... Amma o insanlar ki, heç məzhəbin içində deyil. Heç baxırsan ki, bəlkə Allah bilir, namaz da qılmır, məsələn. Ola bilsin ki, sahabəni söhür, amma sən demişkən, doğrudan da bu məsələdə həqiqi olaraq məqbul olunan bir cəhaləti varsa, o cahilliyi onun üçün bəli üzürdür. Yəni, ümumiyyətlə bir şey bilmək lazımdır, sahabələri söhmək ümumən küfürdür. Amma təfsilatı gedəndə, hətta bunda belə təfsilatlar var, məsələn, məsləhət görərdim, Şeyx Vuheybinin belə bir kitabı var, Əs-səhabə fi i'tiqadi əhlüs-sünnə vəl-cəmaə. Əhlüs-sünnə vəl-cəmaə etiqadında səhabə. Və o kitabda Şeyx Vuheybi Saudi alimlərindəndir. Ər-Riyaddakı doktorlardandır, o Ər-Riyad Universitetinin doktorlarındandır. Və yəni Şeyx Vuheybi o kitabında gətirir səhabələrə söymək onun hökmü və bu məsələdə təfsilat. 6 ya 8 dənə təfsilat gətirir. Yəni, hətta o məsələdə fərqlər var. Hətta sahabəni söymək məsələsində təfsilata geçsək, fərqlər var. Məsələn, fərq deyə bilərsən nədir? Hətta fərq var Peyğəmbər s.ə.v-in zövcələrini söyən ilə qeyri-qadın sahabə, bir sahabəni söyən arasında və ya məsələn, fəziləti mutavatir olan bir sahabəni söymək ilə fəziləti barəsində heç bir xəbər gəlməyən və məruf olmayan bir sahabəni söyən arasında fərq var və ya dininə söyən ilə əxlaqına söyən arasında fərq var. Yəni, hətta bu məsələdə belə təfsilat var və məsələdə o kitaba müraciət edilsin. Orada şeyx bu məsələləri dəlilli olaraq zikr edir. İxlasla.com saytı tərəfindən təqdim olundu.